Amerika Birleşmiş Ştatlarında müalicə alan Gənclər və İdman Naziri Azad Rəhimovun vəziyyəti ağırlaşıb. Vəziyyəti ağırlaşan Azad Rəhimov hazırda koma vəziyyətindədir. Süni tənəffüs aparatına qoşulan nazirin yaxın vaxtlarda xüsusi təyyarə ilə Bakıya gətiriləcəyi bildirilir. Nazirliyin mətbuat xidmətinin rəhbəri Səmayə Məmmədova mətbuata açıqlamasında bildirib ki, nazirin vəfat etdiyi ilə bağlı xəbərlər həqiqəti əks etdirmir. Lakin hazırda Azad Rəhimovun vəziyyəti ağır qiymətləndirilir. Qeyd edək ki, unikal.org saytı nazirin vəfat etdiyi ilə bağlı məlumat yayıb.